burada buna Hacı İqbal, Hacı İqbal deyir, Lerikin deputatıdır, yəni tanımamış İqbal Məmmədov. İndi deputatdır. Hacı gəlir. Yəni İqbal gəlir ona. Onun da bir. Ha. Relax onun da bir Lerikdə deyil, relax. Övnərlə şəriklər. Bir də Astara'da filialı. Bir neçə gün öncə Lerikdə yerləşən Relax İstirahət Mərkəzində baş vermiş qalmaqal ətrafında söz-söhbətlər səngimək bilmir. Vergilər Nazirliyinin əməkdaşlarının döyülməsi ilə nəticələnən bu davada Relax İstirahət Mərkəzinin sahibi deputat İqbal Məmmədovun oğlu Mirhəmid Nərmanlı barəsində 3 aylıq həbs qətimkan tədbiri seçildi. Bu hadisələrin fonunda ortaya çıxan əsas sual Relax'ın əsl sahibinin kim olması sualıdır. Səslənən iddialardan biri də odur ki, mərkəz İqbal Məmmədovun adı ilə bağlı olsa da, əslində SOKAR prezidenti Rövnəq Abdullayeva məxsusdur. Rövnəq Abdullayev bu istirahət mərkəzi vasitəsilə hər il SOKAR-dan 10 milyonlarla manat pul sildirir. Pul silmə əməliyyatı belə baş verir. Hər il SOKAR minlərlə işçisini özünün həmkarlar təşkilatı vasitəsilə bu mərkəzə göndərir və nəticədə külli miqdarda vəsait həzm edilir. Vergi yoxlamasının da məqsədi bu silinən pulun məbləğini müəyyən etmək imiş. Redaksiyamıza daxil olan və bir neçə ay bundan öncə çəkilən video materialda deputat İqbal Məmmədovun öz qohumu istirahət mərkəzi ətrafında olan sir pərdəsini qaldırır və Relax'ın əsl sahibinin kim olduğunu dilə gətirir. Həmin materialı şərhsiz sizə təqdim edirik. Keçən illər bu vaxtı Hacinin obyektində Hacı mən götürdü işə. Orada yazıblar ki, mülk alma Hacı öz deputatdır. Bunlar Allah haqqı. Mən də arvad hədən qohumumdur. Samar adam su yer. Deputatdır. Mən götürdü işə. Gəldi o, mən belə bir obyekt var, belə istirahat mərkəzi, Astara'da Relax var, bək eşitmişsiniz. Oranın müdür mənə qoydu. İşlədim, ha, gəlin, bir xəbər çatmışdı ki, Hacı, abi, yezinə belə düzəldi, belə eləyib, belə eləyib. Bu gəldi. Ooo, əla yezinə nə var, nə yox, ha, bir dənə kebab zakar dedik, bir dənə kebab mənim üçün. Pivədə nəyim var? Mən də fikirləşədim ki, mənə soruşdu asortimentlə nə var indi, necə düzəltmişəm. Çünki ora ölmüş obyekt idi, oranın kirkətini dələb ki, qaldırdım. Mən sayıram bu pivələrin adlarını sayıram. Kuler pivəsi var indi, dedim, hə, var. Bir dənə pivə. Bu da buna Hacı İqbal, Hacı İqbal deyir, Lerikin deputatıdır, yəni tanımamışıq, İqbal Məmmədov. İndi deputatdır. Hacı gəlir. Yəni İqbal gəlir ona. Onun da bir. Ha. Relax onun da bir, Lerikdə deyil, relax. Övnərlə şəriklər. Bir də Astara'da filialıdır. Mən qoyduq, oranın müdürü qoyduq. 4 ay orada işləyib, 2 ay orada ayırdım. Gəldi ha yezinə, mən yezinə, elə ki, onun xalası yezinəsiyəm, deyəmə? Hə, yezinə otur. Kuler pivəsi gətirdim, asistan gətirdi, qoydu ora, bura. Baxanı baxaq. Deyirəm, nə, mən də bir fikirləşirəm ki, yer baxmaq istəyir. Ha da, görsün, çeşdi, sən elə fikirləşirəsən, çeşdi. Görsün ki, ha, mən necə işləyirəm, mən Hacı yəni içər, mən bu xəyamə gəlmə. Orta doğu. Bu qədər ki, bəs baxaq onu. Dedim, baxaq, asistan qaşdı, baxaq gətirdi. Ha, bir dənə niyə, iki dənə gətirir, ha? Dedim, mən işmirəm, mən yox. Bu, demək, yox, İqbal birini özünə istəyir, birini də sənə. Birini də mənə istəyir. Mən deyirəm ki, mən iş başında işmirəm. Hələ də qutarı görürüm, hələ bir bakar gətirir. Məsələn, ofisdən birini gətirdi. Bu, açdı pivəni. Deyirəm, Hacı, o... Siz Allah düz deyirsiniz. Bax, Qurana and olsun, o qəndə kör baxmaya yalan deyirəm sizə. Bax, o ki, indi görə deyirəm. Bu başda süzmə deyirəm, süzəndə açdı ki, kuleri açılır axı, belə açdı. Ha da, başa düşürür, da görmüş. Deyirəm, Hacı, o şeydir axı, o spirtlidir, ha. Bax, bu işi haqq edirəm, bax, günə kör baxın. Həyə, nə olsun spirtlidir, mən spirtli istəyirəm, mən. Süzdü bir dənə mən süzdü, bakalma süzdü, qoydu ağzına. Mənim gözlərimə şüşəli deyirəm, sikliyə, Ruslarımız var, sikliyənə qalacaq. Mən də Rusiyaya yaşayış alamam, orada yaşamışam, orada oxumuşam. Rus deyir ki, mən deyir, Hacı, yəni ki, yani Svetli adam. Rus mühidi görmüş adamdır. Svetli adam da bu Hacı hikayədir. Ha, bu gerilləti pivəni. Mən də hələ şok deyirəm, mən ayılmamışam. Mən belə şey xıslam çıxırıq. Belə iki də, ha? Deyim, yox, mən sağ ol. Mən kebab qoyub, kebab. Bir sözündən bayılmışsınız da, bu olanlar sizi... Ha, mən o zaman aləmdəyəm, mən şey. Bu gerilləti pivəni qəşəyən kebabda başa girməyə. Ayızdan əla, hər şey əla. Pul bırakacağım, necə lazımdır, sən narahat olma. İşte qışda sənə Bakıda qəşəng iş verirəm sənə. Yayı burada mənim üçün bu işlə, səndən danışılır, əla hər şey. Mən də müqavilə bağlamışam Şahma Federasiyasından, İngilislər gəlir. Nə bilim, kimlər gəlir, Rus da, İranlar da, İngilizlər. Otellər də məndə, restoran da məndə, işlədirəm də, işçilər yığmışam, bunların xəbəri yoxdur. Allah Yəni bunların obyektin xoda salmışsınız da? Öz cimmin pulu ilə, bərəkədə. Pulunu yəni götürmüşəm, öz. Pulunu çıxarmışam, bir cəhə pul gəlir, eşitlə pul gəldim. Bu pul haradan gəlir?
Deməli, arkadaşlar 8 ildir ora işləyir. Bax, Allahımıza 8 qoyan and olsun deyəmək. Oranın buğaltının müsəyib kişidir, yaşlı kişidir, qodaman kişidir. 8 ildir ora işləyir, sezonda aya, büdcəyə 1000 manatdan artıq bu girməyib. Bu büdcədən beri 16.000, 14.000 məndə. İşçilər hamısı tox. Oranda, deməli, astarların bütün xırdalarının su xətini dəyişmirlər bir dəyəmək. Baxdığımız keçər ki, hey yollara bax, xırdalarının su xəti hamısı dəyişmirlər. Oranda bu dəqiqə bütün astara 92 milyonlu tendir, oranın qardaşı, Çingiz Məhmədov. Kaspiyan Yıldız var, şirkəti, o da onun adınadır. O İqbalın da, amma qardaşının adınadır. Qardaşının adınadır. O obyekt də astarada İqbalın arvadının adınadır. Mən oranı işlədim. Mən hamısı verədim, deputatlarımız da verədim. Bilirəm də, deputatlar başı çıxıya verdim. Ən ünlüva deputat oldu, ha, hələ dinləyən... Balacası oldu, balacası. Azərbaycan ən tanınmayan deputat oldu. Görünələri yoxdur. Ən qədər obyektləri. Niye gözləri doymur, niyə niyəcəklər? Amma məni göndərdilər, biz qara qətul etmədik ki, bu adamı göndərmişik. Yəni bu, Çingizin həmin qardaşının su xəttində işləyən 72 dənə fəhləsinin naharını, abedini, şamını mən verirdim. Hər gün. Hər gün, o oranın hesabına. 16-14 mində büdcəyə pul gedirdi, özünə bir aya 200 min qətlərin cibinə qoyurdu. Kanal 13 olaraq mövzuda adı keçən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.